Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Fövqəladə Hallar Nazirliyindəki xidməti otağında intim videolar çəkərək yaymaqda ittiham olunan Polkovnik Zahar Mirzəyevə qarşı mülki iddia qaldırılıb. Baku Vez Qafqaz İnfoya istinadən xəbər verir ki, Bakı Ağır Cinayətlər Məhkəməsində keçirilən sonuncu iclasda zərər çəkmiş qismində tanınan qadınlardan biri ona dəymiş maddi və mənəvi zərərin əvəzi olaraq Zahar Mirzəyevdən 192 min manat tələb edib. Bu barədə zərər çəkmişin vəkili məhkəmədə mülki iddia qaldırıb. Zərər çəkmişin sözlərinə görə Mirzəyevin hərəkətləri nəticəsində onun həyatı darmadağın olub. İşini itirib, ailəsi dağılıb, uşaqları əlindən alınıb, sığınacaqda yaşamaq məcburiyyətində qalıb və s. Zahar Mirzəyev isə qadınlarla münasibətlərini gizli şəkildə çəkdiyini təsdiqləsə də, heç kimi heç nəyə məcbur etmədiyini, görüntüləri də özünün yaymadığını bildirib. Dövlət Yanğından Mühafizə Xidməti rəisinin köməkçisi olmuş Mirzəyevin cinayət işi üzrə gizli şəkildə videosu çəkilən iki qadınla yanaşı Fövqəladə Hallar Nazirliyində zərər çəkmiş qismində tanınıb. İddiama görə polkovnik hərəkətləri ilə Nazirliyin nüfuzuna zərbə vurub. Qeyd edək ki, proses kapalı keçirilir. Buna baxmayaraq, zərər çəkmişlərdən biri məhkəmə prosesinin açıq keçirilməsini, simayətin baş verənlərdən xəbər tutmasını istəyib. Hatırladaq ki, söz gedən görüntülər 2022-ci ilin avqustunda sosial şəbəkələrdə yayılıb. Bundan sonra Zahar Mirzəyev həbs olunub. İttihama əsasən Zahar Mirzəyev iş otağındakı kompüterinə xüsusi proqram vasitəsilə video və foto çəkiliş həyata keçirmək üçün gizli kamera quraşdırıb. 2013-2019-cu illərdə xidməti otağında tabeliyində olan qadınlarla münasibətlərini lentə alıb. Ona qarşı 3 fərqli maddə ilə ittiham irəli sürülüb.